RPG-çilərimiz Xarkova doğru hərəkət edən Rusiya Federasiyasının 13 kilometrlik hərbi kolonunu qeydə alıb. Amerika Birləşmiş Ştatlarının Maxar Technologies şirkəti tərəfindən toplanan və təhlil edilən peyk görüntüləri Ukraynanın Veliki Burluk şəhərindən Xarkova doğru hərəkət edən ruslara məxsus uzun texnika kolonunu göstərir. Şəkillər aprelin 8-də Ukraynanın şərqindəki Veliki Burluk şəhərindən cənuba doğru hərəkət edən hərbi karvanın təxminən 13 kilometr uzunluğunda olduğunu göstərir. Maxar Technologies bildirir ki, karvanda zirehli maşınlar, yedəyə alınmış artilleriyaya malik yük maşınları və köməkçi abadanlıqlar olub.